Slow Food Azərbaycan layihəsinə yekun vurulub. Bununla bağlı Şəkidə tədbir keçirilib. Tədbir bir çox məqamları ilə diqqət çəkib. Mərasimdə nələr olub? Əli Səmədovun reportajından biləcəyik. 3 ildir devam eden Slow Food Azərbaycan layihəsinə qoşulanlar yekun tədbirdə bir daha imkanlarını nümayiş etdiriblər. Kulinarlar milli mətbəximizə aid təamlar və içkiləri hazırlayaraq iştirakçılara təqdim ediblər. 2 ilə yaxın bir müddətdir ki, bu layihəyə qoşulmuşam. Layihə qoşulmaqda əsas qayəm milli dad gəmisi deyəndə biz yalnız turizmi bizim tariximizlə yox, biz onu mətbəximizlə, əsasən mətbəximizdə onun zənginliyini, milli dad deyəndə əsasən burada çalışmaq lazımdır ki, təbii, orqanik məhsullardan istifadə olunsun. Biz bu günlə hazırlamışıq kül şərbətidir, sumaq şərbətidir, zəfəran şərbətidir, limon şərbətidir. Bunları hazırlamışıq. Dədə-baba dövründən bizdə bu şərbətlər olub, var və olacaq da yenə də. Milli Dağ Gəmisi layihəsinin təqdimatı mərasimində iştirakçılar əyanə olaraq birbaşa təqdim olan məhsulların tərkibini özləri müəyyən edirlər və gördüyünüz kimi könüllər artıq həm işçilərin, həm də təqdim olunan təbii məhsulları bir daha aşarlayırlar. Şəki Zaqatala və Dağlıq Şirvan iqtisadi rayonlarının bir hissəsini əhatə edən layihənin keçirilməsində məqsəd kənd icmalarının iqtisadi dirçəlişini və rifahını təşviq etmək olub. Layihə qastroturizmin inkişafına, daha da genişlənməsinə xüsusilə təkan verəcək. Layihənin əsas üstünlüyü ondan ibarətdir ki, artıq turistlər Azərbaycana gələndə həm müxtəlif regionlara səyahət edə biləcəklər, həm müxtəlif bizim təqdim etdiyi tarixi, mədəni abidələrlə tanış ola biləcəklər. Eyni zamanda səyahət etdikləri Şamaxı, İsmayıllı, Qəbələ, Qax və Şəki rayonları ərazisində endemik məhsullar və ingredientlərlə hazırlanmış yerli təamlarla tanış ola biləcəklər. Ümumiyyətlə, Slow Food Azərbaycan layihəsi yerli kulinariya ilə yanaşı, mədəni irsi, həmçinin aqrobiomüxtəliflik ehtiyatlarının səmərəli istifadəsini təbliğ edir. Şəkidə olmağımdan çox şadam. Şəki mədəniyyət, incəsənət, kənd təsərrüfatı və gözəl təbiət bölgəsidir. Sevinirəm ki, Azərbaycan Turizm Bürosu və Azərbaycan Turizm Agentliyi bu layihəni dəstəkləyir və nəinki bu bölgədə, hətta Lənkəran və Astara bölgəsində də tətbiq etmək istəyir. Qeyd edək ki, Slow Food Azərbaycan layihəsini Avropa İttifaqının maliyyə dəstəyi ilə Slow Food Təşkilatı Azərbaycan Turizm Bürosu ilə birgə həyata keçirib. Əli Səmədov, İbrahim Mustafayev, Günay Bünyadzadə, Samir Oruc, AzTV Xəbər.